Daxili İşlər Nazirliyi Bakıda Landau School özəl məktəbinin həyətində yaranan insidentə münasibət bildirib. Nazirliyin mətbuat xidmətindən verilən məlumata görə yaranan insidentlə bağlı araşdırmalara başlanılıb. Yayılan video görüntülərdən məlumatlıyıq. Hadisə ilə bağlı araşdırmalara başlanılıb. İctimaiyyətə əlavə məlumat veriləcək deyə mətbuat xidmətindən bildirilib. Qeyd edək ki, sosial şəbəkələrdə məktəbin mühafizəçisi ilə valideynlərdən birinin əlbəyaxa dava etdiyi görüntüləri yayılmışdı. Bu ne? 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 Bu ne?